Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. ETV Xəbərin saat 8-i olan buraxılışını təqdim edirik. Studiyada Elnarə Məmmədlidir. Bugün uğursuzluqla nəticələnən Daşaltı əməliyyatından 31 il ötür. Əməliyyat Şuşanın Daşaltı kəndinin azad olunması məqsədilə 1992-ci il yanvarın 25-dən 26-sına da davam edib. Həmin əməliyyatlar zamanı hərbiçilərimiz pusquya düşüb, xeyli sayda etkilərimiz olub. 44 günlük vətən müharibəsində isə Azərbaycan ordusu Qarabağı o cümlədən Daşaltını azad edib. İkinci Qarabağ müharibəsində Azərbaycan əskərinin sərras atəşi nəticəsində hər gün xeyli sayda canlı qüvvə və texnika itkisi verir. Erməni silahlı qüvvələri çıxış yolunu Daşaltıdan geri çəkilməkdə görüblər. 2020-ci ilin noyabrın 9-unda Şanlı Azərbaycan ordusu 1991-ci ildən etibarən erməni silahlı dəstələrinin nəzarəti altında olan Daşaltı kəndini işğaldan azad edib. Bununla da uğursuz Daşaltı əməliyyatının qisası alınıb. Azərbaycanın sülh sazişi imzalamaq təklifinə 8 aydan artıq müddətdə cavab verməyən, daha sonra sülh sazişinin imzalanmasını adətən uzun müddət çəkən delimitasiya prosesi ilə şərtləndirən, müəyyən edilməmiş sərhəd bölgəsində demilitarizasiya zonasının yaradılmasını təklif edən Ermənistanın müxtəlif bəhanələrlə sülh sazişinə maneçilik törətməsi müəyyən elementləri qabardaraq danışıqlar prosesinin mahiyyəti barədə çaşqınlıq yaratması narahatlıq doğuran məqamdır. Bu barədə Azərbaycan Xarici İşlər Nazirliyi Ermənistan Xarici İşlər Naziri Ararat Mirzoyanın Avropa İttifaqı Parlamentinin Xarici Əlaqələr Komitəsindəki çıxışına dair şərhində bildirib. Yeri gəlmişkən, Ermənistan Xarici İşlər Naziri Ararat Mirzoyan Avropa İttifaqının Xarici İşlər və Təhlükəsizlik Məsələləri üzrə Ali Nümayəndəçi Josef Borrell ilə görüşüb. Bu barədə Ermənistan Xarici İşlər Nazirliyinin mətbuat xidməti məlumat yayıb. Bildirilib ki, Mirzoyan və Borrell Ermənistan-Azərbaycan münasibətlərinin normallaşması prosesi, Ermənistan-Türkiyə münasibətlərinin tənzimlənməsi prosesi barədə danışıblar. Görüşdə tərəflər həmçinin Laçın-Xankəndi yolu ətrafındakı son vəziyyət barədə də fikir mübadiləsi aparıblar. Avropa Şurası Parlament Assambleyasının qış sessiyasında müharibələrin ətraf mühitə vurduğu ziyanla bağlı müzakirələr aparılıb. Müzakirələrlə bağlı Azərbaycanın Assambleyadakı nümayəndə heyətinin üzvü Nigar Arpadarayı ictimai televiziyaya müsahibə verib. Həm Azərbaycanın ətraf mühitinə vurulan zərər haqda, həm Azərbaycanın dağıdılmış şəhərləri, kəndləri haqda danışmağa çalışdım. Həmçinin, məsələn, Ağdamın, Qafqazın Kirasiması adlandırılması haqda danışdım. Yəni, bu dağıdılmanın miqyasına görə bu hala gətirilməsi haqda danışdım. Həmçinin Laçın-Xankəndi yolunda hal-hazırda bizim ekoloqların, ekoaktivistlərin apardığı bu aksiya ilə bağlı da danışdım. Onun səbəbləri nədən ibarətdir? Azərbaycanın ərazilərinin talan olunması, Azərbaycanın təbii sərvətlərinin istismar olunması, qanunsuz olaraq bütün bu məsələləri faktlarla çalışdım ki, qaldırım. Türkiyənin Baykar hərbi şirkəti Ukraynaya 2 ədəd Bayraktar TB2 pilotsuz uçuş aparatı bağışlayıb. Bu barədə Ukraynanın Baş Kəşfiyyat İdarəsi məlumat yayıb. Qeyd olunub ki, PUA-lar Ukrayna əsgərlərinə Rusiya hərbiçilərindən qorunmağa kömək edəcək. Baş Kəşfiyyat İdarəsinin açıqlamasında Ukraynanın ən çətin anlarında göstərdiyi güzəşsiz və davamlı dəstəyə görə Baykar şirkətinə sonsuz minnətdarlıq qeyd edilib. Rusiya-Ukrayna silahlı qüvvələri üçün qərb tanklarının tədarükünə baxmayaraq Ukraynada nüvə silahından istifadə etmək niyyətində deyil. Bunu Ağ Evi Milli Təhlükəsizlik Şurasının strateji kommunikasiyaları üzrə koordinatoru John Kirby deyib. Bundan əvvəl Ağ Evin sözçüsü bildirib ki, ABŞ Ukraynaya tankların tədarükünə görə Rusiyadan NATO-ya heç bir təhlükə görmür. Bu arada Ukraynada Türkiyəyə məxsus gəmi vurulub. Bu barədə Türkiyə mediası məlumat yayıb. Gəmi Xerson limanında vurulub. Buna baxmayaraq Ukrayna və Rusiya limanları fəaliyyətlərini davam etdirir və qeyd edək ki, hadisə zamanı xəsarət alan olmayıb. Tuzla gəmisi şu anda böyle yanıyor. Alev. Köprü üstü yox gibi. Belə hörmətli tamaşaçılar, bu saatdan da sizə təqdim edəcəyimiz xəbərlər bunlar idi. Hələlik.